Buraxılışımız davam edir. Dünyanın nüfuzlu Forbes internet jurnalında dünyada ilk dəfə viza alan süni intellekt Humanoid Sofia prezidentlə danışır başlıqlı yazı dərc olunub. Yazı saytın manşetində yerləşdirilib. Dünyanın nüfuzlu Forbes internet portalında Paul Armstrong'un müəllifi olduğu Humanoid Sofia'nın Bakıya səfərindən yazıb. Dünyada ilk dəfə viza alan süni intellekt Humanoid Sofia prezidentlə danışır başlıqlı yazıda Sofia robotunun ağıllı texnologiyaların tətbiqi ilə Bakının beynəlxalq hava limanında 2 dəqiqə ərzində viza əldə etdiyi vurğulanır. Qeyd olunur ki, Sofia robotu prezident İlham Əliyevlə söhbəti zamanı Bakı memarlığı haqqındakı düşüncələrini bölüşüb. Sofia həmçinin asan təşəbbüsünü dəstəklədiyini və yüksək qiymətləndirdiyini də bildirib. Eyni zamanda məqalədə səfərin əsasən iki məqam ilə yadda qalacağı xüsusi vurğulanır. Asanın vətəndaşlarının həyatını asanlaşdırmaq üçün elektron və kiber texnologiyadan istifadə etdiyi və Hanson Robotics'in süni intellektinin yalnız ona verilən vəzifələrlə kifayətlənməyəcəyini, həmçinin insanlarla sərbəst ünsiyyətdə ola bilmək kimi bacarıqlarının da olduğu diqqətə çatdırılıb. Agün Budağova, Nailə Babayeva, Xəbərlər.